Elə ona göndərim də başda da. Aha. Hacı Məmmədə göndər. Aha, gör nə gözəldir. Aha, aha. İş gedir. Aha. Lap əla qut. Lap əladır. Aha, bax, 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 bax. Qoy bu şefləri də çəkmə, tokaz adil şərəm. Aha. Ha. Bana Hazır gələndə çoxlu peşəyə neçə var? Şirniyyat şeylər ala, burada çay neçəlik. Aha, əlbəttə. Aha, laf əla, bakı da çəkin, qoy bakı da görsünlər. Gözəl göçək. Aha. Bu videoyu da hazırlayan Məhəmməd Səmədoğludur. Operator Məhəmməd Səmədoğlu. Ha. Səmədoğlu yox. Sən də Səməd. Ya, ya, mən o bir namusludar kimdir, Məhəmməd Səmədoğlu. Şey, Musa niyə Musa Bayram yazır, sən də şey, Məhəmməd namaz yazır. Şeylə yazın Musa Bayram, o internetdə adını yazın. Bizi qonşu Musa. Bayram kimdir? Eləm yazılı və. Hə. Bayram olub, bayram yazılı.